Gəncə şəhər Baş Polis İdarəsinin 4-cü polis bölməsinin əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində şəhər ərazisindəki fərdi yaşayış evindən ümumi dəyəri 5865 manat olan müxtəlif tikinti və ev əşyalarını oğurlamaqda şübhəli bilinən şəhər sakinləri Nazim Aliyev, Rüstəm Əliyev və Ceyhun Cəfərov saxlanılıb. Dindirilmə zamanı saxlanılan şəxslər törətdikləri cinayət əməlinə etiraf edərək oğurladıqları əşyaları satdıqlarını bildiriblər. Nazimə çörək yeməyi maşında qeyrilalıq yeni bir orada tədbirlə Atıqalı qəsəbəsində falan evi görürüm düşürüyor. Faktla bağlı cinayətçi başlanılıb, araşdırmalar davam etdirilir. Mirqəmər Mənsimova, İlham Əmmədov, Nazir Quliyev, Səs TV, Gəncə.